Şəmkirdə Kopfest sərgi satış yarmarkası təşkil olunub. Yarmarkada Şəmkir, Tovuz, Daşkəsən və Göygöy rayonlarında fəaliyyət göstərən 70-ə yaxın mikro və kiçik sahibkarlıq subyektləri 800 adda məhsul, bank və sığorta xidmətləri iştirak edib. Eləcə də sənətkarlıq nümunələri nümayiş olunub. Bundan əlavə Kopfest çərçivəsində sahibkarlar arasında görüşlər də keçirilib, biznes xidmətlər göstərilib, mədəni əyləncəli proqram təşkil olunub. Yaradıcı şəxslər və sənətkarlar masterklasslar keçiblər. Öz məhsul və xidmətləri ilə burada mebel, reklam sektorlarının... Bunun davamı olaraq müxtəlif regionlarda yenə də təşkil olunacaqdır. Ölkənin demək olar ki, bütün ərazisini əhatə edəcəkdir Kopfest satış sərgi yarmarkaları. Yarmarkaların məqsədi istehsalçılar, yerli istehsalçılarla istehlakçıları birbaşa əlaqələrin yaradılması və istehsalçıların məhsullarının və xidmətlərinin daha geniş kütləyə tanıdılmasıdır.